Su rayonunda bədbəxt hadisə baş verib. Afaestinada xəbərinə görə hadisə bugün səhər saatlarında Ağsu şəhərinin Natavan küçəsindəki 67 sayılı ünvanda yerləşən mənzildə qeydə alınıb. Rayon sakini 55 yaşlı Qurbanov Siyavuş Vəzir oğlu yaşadığı evdə özünü kəndirlə asıb. Ailə üzvləri hadisədən gec xəbər tutduğu üçün onun həyatını xilas etmək mümkün olmayıb. Siyavuş Qurbanovun özünə qəsd etməsinin səbəbi hələ ki məlum deyil. Faktla bağlı araşdırma aparılır.